Rusiyada məşhurlaşan Azərbaycanlı blogger və Instagramda 21 milyon takipçisi olan Hüseyin Instagram dostları ilə vidalaşdı. Heç vaxt düşünməzdim ki, bunu deyim. Rusiyada Instagram bağlanır. Biz yaxşı ümid edək. Bu baş versə, bilin ki, sizi sevirəm. Biz böyük ailə idik. Hər şeyi sizinlə məsləhətləşir, yaxşını etməyə çalışırdım deyə Hüseyin bildirib. Qeyd edək ki, Hüseyin sosial mediada həm də xeyriyyəçi kimi tanınır. Sözü gedən video və fotoları sizlərə təqdim edirəm. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.